Dilimizin vətən adlı sözü var, könlümüzün ateşi var, közü var. Qələbəni qanımızla yazarıq, bu torpağın eşiğində biz varıq. Qələbəni qanımızla yazarıq, bu torpağın eşiğində biz varıq. Sevgimizin vətən adlı odu var, bu torpağa bir sədaqət andı var. Milletimin yenilmez bir yurdu var, bugün bu diyarı koruyan bir ordu var. Milletimin yenilmez bir yurdu var, bugün bu diyarı koruyan bir ordu var. İleri olurlar vətən eşqinə, zəfərlər səsləyir yenə. İleri igidlər vətən eşqinə, gələcək bizimdir yenə. Vətəndir, torpaqdır bizim andımız, üç renkli bayraqdır inandığımız. Bizlərə şərəfdir əskər andımız, ilhamdır sabaha inandığımız. Bizlərə şərəfdir əskər andımız, ilhamdır sabaha inandığımız. Əziz uşaqlar, hörmətli həmkarlarım. Bugün sevinclə, qürurla, iftixar hissi ilə Azərbaycanın Zəfər gününün, böyük qələbəmizin 5 illiyini qeyd edirik. 5 il əvvəl 2020-ci il 8 noyabr tarixində qəhrəman Azərbaycan ordusu Müzəffər Ali Başkomandanın rəhbərliyi altında xalqımızın illərlə həsrət qaldığı torpaqlarımızı işğaldan azad etdi. O gün tariximizdə şanlı Zəfər günü kimi yazıldı. Bu zəfər xalqımızın birliyinin, əskərlərimizin igidliyinin, şəhidlərimizin müqəddəs qanının bəhrəsidir. Biz hər il bu günü qürurla, minnətdarlıqla anırıq. Əziz uşaqlar, siz bu müqəddəs zəfərin nurunda böyüyürsünüz. Siz hər zaman vətəni sevməli, onu qorumalı, elmli, mərd və vətənpərvər olaraq böyüməlisiniz. Unutmayaq ki, zəfər bizim birlik, inam və qürur günümüzdür. Qoy hər zaman Azərbaycanın üç renkli bayrağı uca zirvələri fəth etsin. Qoy vətənimizdə sülh, birlik və zəfər daim yaşasın. Zəfər günümüzün 5 illiyi və bayraq günümüz mübarək olsun. Sən vətənin köksündəki bir zirvəsən, ey şəhidim. Bitməyən cümlələrin sonundakı bir vəlsən, ey şəhidim. Torpağın altında yatan ölümsüz bir cansan sən. İnsanların dilindən düşməyən igid, qəhrəmansan sən. Sən mənim də əzizimsən. Bir vaxtlar tanımadığım, indi adını eşitcək, hönkürtü ilə ağladığım yad bir doğmamsan. Sən ölkənin şərəfisən, anaların balasısan, balaların atasısan. Sən hər kəsin can parçası, vətən deyib qəlbimizdə böyütdüyümüz sevgisən. Hər tərəfdə dalğalanan, Zəngilana, Füzuliyə, Qubadlıya, Xankəndiyə, Şuşaya sancılan, al qanınla boyadığın bayrağımın azadlıq rəmzisən. Bəlkə də Qarabağın adının keçdiyi hər şeyə belə dəlicəsinə aşıq olmağımın səbəbkarı da sənsən, ey şəhidim. Ruhunuz şad olsun, torpağınız bol olsun, nurlu olsun, qazilərimizin canı sağ olsun, zəfərimizin 5 illik il dönümü mübarək olsun. Zəfər bizim qəlbimiz sönürdü, yollar zəfər gedək Qarabağa. Vətən qaçmaq bizi, bala qiymətindən, doğulmuş səni, doğulan rəfətindən. Yerin tarih yazıldı, qəhrəman atlarına, engel daşdan, kutu tarih yazanlarına. Göy var, xədər var, düşmənlərin nəzəri var, vətənin qədəri var, belə sevdim mən vətəni. Düşüksən bilsən sox, dənizə verilməsin sox, önərsən sox, ben sevdim mən vətəni. Vətən bizim ürəyimiz, o suyumuz ürəyimiz, ölsün fərəkkərəyimiz, belə sevdim mən vətəni. Vətən mənim canımdadır, tamamda qanımdadır, yerimdə yaxındadır, belə sevdim mən vətəni. Baxdım ara torpağıma, analıma, yayaqma, biz səslədi duaqma, yaşa, yaşa, Azərbaycan.
Sevilen yakasıyla, bakın yolun yüzüne, ağrını dalına, güzel karadana. Ben senin torpağına bırakmışım vatanı, dikselmişim, kalkmışım, ben sümbül olmuşum. Koydaladım başına, kırpağına taşına, kurban dek canım benim, Azerbaycanım benim. Kış gününde üzüt şey açtın, gecemize gülüşün satsın, yağmurlu arabadan kaçtın. Tek Qarabağda yetişirsin, Cıdır düzünde yetişen çiçeksin. Başka hiçbir memlekette yeşermezsin. Güzel saksıda toprağa ekilsen de, sen Şuşayı bir kimseye değişmezsin. Sen Şuşayı bir kimseye değişmezsin. Canım cananımsan, yüreğim kanımsan, benimle nefes alan şah damarımsan. Bekliyorsun beni rüzgarlara salalım, Qarabağda dağılan tek yenilmez bayrağım, tek yenilmez bayrağım. Yolum Şuşa'ya, şimdi buradayım. Cıdır düzünde bülbül olacağım. Bir xar bülbüle uçup qonacağım. Dostun hasretine bir son koyacağım. Düşmene şimşek olup çaxacağım. Düşmene şimşek olup çaxacağım.